elə bir şeylər var ki, həb ağızdadır, dildədir, icraatda bir şey yoxdur. Biz onu bilmək istəyirik ki, ya plan, toplantılar, icraslar icraata dönüşsün, ortaya bir nəticə çıxsın. Əsr olan budur, bunu istəyirik, bu olmalıdır. Yəni, bugün gördüm, burada çox güzəl layihələr ortaya qondu və onların bir tənəsi, iki tənəsi, üç tənəsi bilə həyata keçsə, Azərbaycan diasporası və Türk şurasının böyük bir müvəqqət olacaq. Bu düzü budur. Amma əsr olan danışmaqdan çox icraat, iş ortaya qoymaqdır. Əsr olan odur, gerçəkdən. Bizim işimiz iş olmalıdır. Söz deyil, düz deyirəm. Belə, ancaq bu şəkildə biz müvafiq ola bilərik.